Zəlzələ niyə baş verir? Həyat şəraitinə mənfi təsir edən, təbii fəlakətlərdən biri olan zəlzələ, yəni yeraltı təkanlar, yer qabığında gözlənilməz anda baş verən hadisədir. Bu təkanların miqyası, yer altındakı seismik hərəkətlərin böyüklüyünə, yer səthindəki dağıntılarla ölçülür. Zəlzələ yer qabığı daxilində qırılmalara görə yaranan titrəyişlərin dalğalar halında yayılaraq yer üzünə əks olunması prosesidir. Bu dalğalar yayılarkən keçdiyi və çatdığı hər yeri təsiri altına salaraq dağıntılara səbəb olur. Başqa sözlə, əslində hərəkətsiz qəbul etdiyimiz, üzərinə inamla basıb, evlərimizi tikdiyimiz torpağın hərəkət edərək üzərində olan hər şeyə zərər verməsi hadisəsidir. Yeraltı təkanlar zamanı yer ayaqlarımızın altında oynamağa başlayır. Yerin səthində geniş çatlaqlar əmələ gəlir. Zəlzələ zamanı evlər və binalar dağılır, insan tələfatları və yaralanmalar olur. Zəlzələnin böyük bir hissəsi yer kürəsinin 12 kilometr dərinliyinə qədər çatan elastik hissədə yaranır. Elastik olan üst hissədə isə hər bir neçə santimetrlik sürüşmə yaranır. Bu kiçik hərəkətlər uzun illər toplanır və böyükdə bir neçə metrlik sürüşmələrə səbəb olur. Bunlar isə özünü yer üzündə zəlzələ adlandırdığımız təkanlar kimi göstərir. Zəlzələ yer qabığındakı fay adı verilən laylar üzərində yaranır. Fay kövrək quruluşa malik, qayaların yüksək təzyiqə və gərilmələrə məruz qalaraq qırılmasından yaranan formalarıdır. Bu gərilmələr yer kürəsinin müxtəlif hissələrində ola bilir. Zəlzələlər isə qayalıq sahədə yaranan gərilmənin ani bir hərəkətə səbəb olacaq qədər yüksəlməsi ilə yaranan yer hərəkətidir. Yaranan enerjinin ətrafındakı qayalıqlarda yaratdığı titrəyiş nəticəsində isə zəlzələlər baş verir. Yaranan enerjinin qiymətinin hidrogen bombasının gücündən də 100 dəfə çox olması məlumdur. Bu gərginlik boşalması layların sərhəd zonalarında baş verdiyi kimi, onların orta hissələrində, möhkəmliyi zəif zonalarda da yarana bilər. Zəlzələnin daim baş verdiyi yerlər seismik qurşaq adlanır. Dünyada iki seismik qurşaq var. Alp Himalay qurşağı, Sakit Okean qurşağı. Azərbaycan Respublikası ərazisi bütövlüklə 7 ballıq zəlzələ rayonu olmaqla yanaşı, onun bir çox yerləri, o cümlədən Abşeron yarımadası, Dağlıq Şirvan, xüsusilə Şamaxı, Şəki Zaqatala zonası 8 ballıq zəlzələ rayonuna aid edilir. Şamaxı şəhərində daha çox dağıdıcı zəlzələr olmuşdur. 1192-ci ildə zəlzələnin 7-8 bal gücündə olması və onun Şamaxını dağıtması haqqında tarixi məlumatlar vardır. Tezliklə bərpa olunub, Azərbaycanın sənətkarlıq və ticarət mərkəzlərindən birinə çevrilən Şamaxı 1667-ci ildə olan zəlzələ zamanı yenidən dağıldı. 1902-ci il Şamaxı zəlzələsi. Bu zəlzələ Azərbaycan tarixinin ən güclü və dəhşətli zəlzələsi hesab olunur. 1902-ci il yanvar ayının 31-də gündüz saat 12 radələrində baş vermiş zəlzələ nəticəsində şəhər tamamilə dağılmışdır.